Gülmək bu qədər asan ikən, ağlamaq niyə bu qədər çətindir? Mən yadıma bir şey düşdü. Albert Camus'un Sizif haqqında mif əsərində belə bir cümlə var. Deyir, insan niyə ağlayır? Cavab da belədir ki, çünki həyat istədiyi kimi deyil. Həyat insanın istədiyi kimi olmayanda insan ağlayır. Burada diqqət edəcəyimiz məqam bizim dünyanı, həyatı necə dərk eləməyimizdir. Çünki bu həyat bütün insanlara verilib, ancaq hər bir insan bu həyatda doğru bir formada istifadə edə bilmir. Və birinci növbədə mən onu qeyd eləmək istəyirəm ki, heç bir insan qüsursuz deyil, heç bir insan nöqsansız deyil. Hər bir insanın çatışan və çatışmayan cəhətləri var. Sadəcə elə insanlar var ki, onların çatışmayan cəhətləri özü və cəmiyyət üçün böyük bir problem yaradır. Və bu cür hallarda biz deyirik ki, o insana psixoloji dəstək lazımdır. Digər bir tərəfdən biz günümüzdə diqqət edəcəyimiz ən vacib məqamlardan biri də keyfiyyətli həyat yaşamaqla bağlıdır. Keyfiyyətli həyat bir insanın Allahın ona vermiş olduğu həyatı doya-doya yaşamasıdır. Və burada insanın məmnuniyyəti, insanın şükranlığı böyük bir o psixoloji tarazlığın qorunmasında vacib bir komponent kimi çıxış edir. Əgər bir insan şükür etməyi bacararsa, bir insanda bu keyfiyyət olarsa, mən düşünürəm ki, onun özünün keyfiyyətli həyatını təmin etmiş olur. Maddiyyat insana əlavə imkanlar yaradır, ancaq maddiyyat insana xoşbaxtlıq vermir. Yəni, biz bugün deyə bilmərik ki, maddi durumu yaxşı olan bütün insanlar xoşbaxtdırlar. Xeyr, maddi durumu yaxşı olan insanların imkanları genişdir. İmkanların geniş olmağı hələ xoşbaxt olmağa dəlalət etmir. Bugün kifayət qədər insan var ki, maddi durumları geniş deyil, ancaq çox hüzurlu bir ailəsi var, çox hüzurlu bir ortamı var. Yəni, bu məsələdə bizim diqqət edəcəyimiz ən vacib məqam harmonik bir həyat, keyfiyyətli bir həyat, şükranlı bir həyatı formalaşdırmaqdır. Burada insanın dünya görüşü çox vacib rol oynayır və bu dünya görüşünün tərkib hissəsindən biri olan onun biliyi, davamlı mütaliə etməsi və doğru şeyləri oxuması, oxuduğundan doğru nəticələr çıxarması da mühüm məqamlardan biridir. Ona görə də biz nə oxuduğumuza, kiminlə ünsiyyət qurduğumuza, kiminlə zaman keçirməyimizə xüsusən diqqət eləməliyik. Belə bir məşhur deyir var ki, deyir ki, bülbül gülə aparar, qarğa isə səhv eləmirəmsə zibildir. Ona görə də biz kiminlə ünsiyyət qurduğumuza, nə oxuduğumuza, kiminlə zaman keçirməyimizə xüsusi diqqət yetirməliyik.